Herkese salam olsun dostlar. Necəsiz? İnşallah ki yaxşısız. Her zaman da yaxşı olasız. Bizleri imsaka oyandıran Allah'ımıza həmd olsun. Bərəkət dolu, sevgi dolu, huzur dolu. Ramazan ayının gözəl günlərini dilimdən hər birinizi salamlayırıq. Əziz xanımlar, gördüyünüz kimi mən imsak süfrəsi hazırlayıram. İmsaka mən tək uyanmamışam. Cəsurla Nuray da oruç tutmağa oyanıblar. İnşallah ki, Allah izin verdiyi qədər, bacara bildikləri qədər uşaqlar da oruç tutmaq istəyirlər. Allahın bütün tutulan orucları, qılınan namazları, edilən duaları öz dərgahında qəbul etsin. Ələ xüsusda körpə bağlarımızın orucları. Artıq imsakın vaxtı bitdi və uşaqlar yatdılar, mən isə qabları yudum və rəvan üçün quru meyvələrini yub, isladıram, rəvan oyanana qədər yaxşı yumuşalsınlar. Rəhimli Allahımın bizə, bizim evimizə göndərdiyi gözəl mələyimiz yuxudan oyanıb.
kurbanım. Niye gülürsün? Ağır yavaş. Niye gülürsün sine kurbanım? Revan, üzün güldüm ama sənə qurban. Revanı idman edəndə ağrıdır, babam ağladı biraz. Can. Nəmnəm ye, Revan. İdmandan sonra nəmnəm ye, Revan. Gül mənim balam, ağlama heç vaxt. Yox, kövrəlmə canım. Ay canım, ama sənə qurban, ağlama, yaxşı. Hə, indi ki nəmnəm edək. Revan'ın yemeğini verir. Bu da Revan'ın yemeğidir. Bacısının ad gününə Revan her səhər tort yiyir. Hə, Revan? Hə, mama sənə qurban. Ay, Səfa, bax, elə üzün gülsün. Her zaman üzün gülsün. Kövrəlmə, yox canım mənim. Gə çay verək. Nuray, çay ver Revan'a. Hə, sevindi. Hə, dava, yemeğimizi yiyək. Xanımlar, Nuray'ın ad gününə hazırladığım tortun kremindən biraz qalmışdı, qaymaqlı kremdi. Və Nuray şirniyyat istədi axşam iftar üçün və düşündüm, ona nə hazırlaya bilərəm, evdə biraz piçeniyə var idi və belə bir pirojnalar hazırladıq Nuray'la. Rəfiqəm məndən xahiş etdi ki, onunla birlikdə mağazaya gedək və mən də işlərimi bitirdim və ondan sonra onunla birlikdə yollandıq. İlk öncə şirniyyatlar mağazasına getdik, şirniyyat ləvazimatları üçün.
və tort ləvazimatları mağazasından gərəkənləri aldıq və sonra isə geyim mağazasına getdik və oradan da bəzi alınacaq paltarlar var idi, onları aldıq. Və evə gəldim. Axşam iftar üçün yemək hazırlayıram. Əslində evdə hazır yeməyim var idi, toyuq sosu. Və ona görə mən rahat getdim mağazaya. Amma düşündüm, biraz da bulqur da dəmləyim. Mən bulquru bu üsulla hazırlayıram. Yağ soğan edirəm. Üzərinə tomat pastası əlavə edirəm. Sarı köz, duz və bulquru əlavə edirəm. Və biraz qovrandan sonra üzərinə çıxana qədər su əlavə edib, biraz qaynayır, sonra suyu azalanda dəmə qoyuram. Hə, lap unutmuşdum, biraz da qırmızı istiot, acı istiot əlavə edirəm. Və artıq bulqur dəmləndi, yeməyim hazırdır. Xanımlar, bizim həyətimizdə çiçək əkmək üçün yerimiz var, yəni klumba var. Və indi yoldaşım işdən gəlib, biz orada təmizlik işi aparırıq. Orada biraz çiyələyimiz var. Çiyələyin arasında bitən ağları yoluruq, təmizləyirik. Gicirtkən var arada, bax. Və yığdığımız, yəni oranı təmizlədiyimiz ağları da yığırıq bir qaba və onları da toyuqlara verəcəyik. Ala. Elə kül olur. Bu çiyələ kökəli qarışdır.
İşlak burada iyi işlak imkan vermiş. Buraya birden boş telefon geldi. Bu nedir böyle? He. Ne çiçek? Çiçeğe. Ay bu gecirtken ben neçə dəfə elimi daladı. O neyse kağızla neyse tutmak lazımdı. Qollarını bütün daladı. Bu qarın dolar. Ve oranı temizledik aladan ve belledik. İndi ise gül tohumları səpəcəyik. Gördüyünüz bu qara tohumlar sarmaşıq gülünün tohumlarıdır. Elə bu gülün adına da kartuşka gülü deyirlər. Çox gözəl iri qırmızı gülləri olur. Nəhayət çiçəklərimizi səptik. Yoldaşım sulayır, mən isə ətrafa səpələnən otları, torpağı süpürüb yığıram. Və Nuray gəldi, gəldi ki bildiriş versin, iftarı vaxtına az qalıb. Artık işimizi bitirdi hanımlar. Ve indi siz göreceksiniz şekil əlavə etmişik. Keçen il bura necə görünürdü. Uşaqlar atalarından xahiş etdilər ki onlar için roldan alsın. O da onların sözündən çıxmadı. Və onlar için roldan da aldı. Allah'ım ona tərəf uzanan əlləri heç vaxt boş qaytarmaz. İnşallah Allah'ın meşi bütün duaları qəbul etsin. Allah'ın bütün süfrələri ruzili bərəkətli etsin. Amin.
xəstələrin ağrılarını azaltsın, xəstələrimizə can sağlığı versin. Ramazanlı günlərimizin daha biri belə keçdi, dostlar. Ümid edirəm ki, zövqünüzü oxşaya bildik. Zamanınızı ayırıb bizi izlədiyiniz üçün hər birinizə minnətdarıq. Allah amanında qalın, dostlar. İnşallah qismət olarsa bir daha görüşərik. Hələlik.